Buradan çekin. İçimizde dua veren var mı? Var. Dua veren bir nazar. Alam tarihi hayrul mağdub aleyhim ve zalim. Bismillahirrahmanirrahim. Kulhuvallahu ehad. Allahu samed. Lem yelid ve lem yulid ve lem yekun lahu kufuwan ahad. Allah rahmet eylesin. Borsal İctimai Cəmiyyətinin təşəbbüsü ilə Gürcüstanın Dmanis rayonunun Borsal elimizin Armudlu yaylasında Elat bayramları keçirilir. Bu ildə 800-cü dəfədir ki, Elat deyib Azərbaycandan, Gürcüstanın ayrı-ayrı bölgələrindən, Türkiyədən, Güney Azərbaycandan dostlarımız, Elat sevərlər məhz bu Armudlu yaylasına təşrif buyurublar. Elatın özünə məxsus ənənələri var. Elat dəyərlərimizə sahib çıxmaqdır. O dəyərlərimizdən biri də ikinci Elatda məhz bu məkanda Armudlu gölündə şəhid olan Mikail Oruzovdur. Mikail öz gənc yaşlarında idmançı idi, amma çox təəssüflər olsun ki, ikinci Elatda faciə nəticəsində Mikaili əldən verdik. Elat onu özünün şəhidi hesab eləyir, Borsalı cəmiyyəti onu özünün şəhidi hesab eləyir və Borsalı cəmiyyəti və onu sevənlər hər zaman, hər il Elat bayramına gələrkən onu ziyarət etməyi özlərinin şərəf borcu, mənəvi borcu hesab eləyirlər. Ruhu şad olsun, biz də Azərbaycandan gələn dostlarımızla, Türkiyədən, Güney Azərbaycandan gələn dostlarımızla hər il ziyarət etdiyimiz kimi bu ildə onu ziyarət etdik, qəbrinin üstünə gül dəstələri qoyduq və Fatihə oxuduq. Məzarı nurla dolsun, ruhu şad olsun. Bütün şəhidlərimizin ruhu şad olsun. Ölümü ilə ölməzlik qazandı Mikail. Ömrə günə etibar yox əzəldən, bir də dönüb yarpaq olmaz xəzəldən, beşiyindən bizə tabut düzəldən, bələyindən kəfən biçən dünyadır. Səməd Vurxunsa deyib, ölüm sevinməsin qoy, ömrünü vermir bada, el qədrini canından, daha əziz bilənlər, şirin bir xatirə tək qalacaq dünyada. Sevərək yaşayanlar, sevərək ölənlər. Allah rəhmət eləsin, ruhu şad olsun. Hər Elat bayramında anılır, nə qədər Elat var, yaddaşlarda Mikail var. Heç vaxt unutmayın. Ruhları şad olsun. Vətən üçün, el üçün ölən el ağlayar deyərlər. Bizim Mikaili də el ağlayacaq. Oğul var evdən, oğul var evdən gedir, oğul var evdən gedir. Mikail babamız evdən gedən oğullardan. Allah rəhmət eləsin. Şad olsun. Məkan artıq bir şəhadət məkanıdır. Mikail Oruzov bizim ilk Elat bayramına qarışanlardandır. Bizim gənc idmançı idi. Deməli, kim ki anladı ki, bu birlik bütövlük bayramıdır, Elat bayramı. Və hər kəs hər yandan axışlı gəldi. Bu bir dostluq bayramıdır, bu bir millətlərin qarşılıqlı inteqrasiya bayramıdır. Bu yeni sivil, mədəni deməli, inkişaf eləmiş xalqlara inteqrasiya bayramıdır. Bunu hər kəs başa düşdü və yığılırdı. Və təəssüf ki, belə hallar da olur. Biz Mikaili burada vaxtsız itirdik, gənc itirdik. Lakin Allah görünür ki, ona şükranlıq edənləri na ümid qoymadı və bunu valideynlərinə yenidən bir körpə övlad verdi. Yəni, bir balaca Mikailimiz böyüməkdədir. Biz arzu edirik ki, o da böyüsün. Gənc, gözəl bir oğlan olsun, bax beləsi, birlik bütövlük uğrundakı böyük mübarizələrə qoşulsun. Allah rəhmət eləsin, məkanı cənnət olun. Türkiyə dostluğunun xeyir nədir bu? Türkiyədə olan dərbədən sonra bu himnin səslənməsi Gürcüstanın baş naziri getdi Türkiyəyə. Benim ismim Muharrem Yıldız. İstanbul'da yaşıyorum. Aslan Borçalı'dan göçmüş. Kars'a göçmüşüz. Kars'tan da İstanbul'da yaşayan Borçalı İctimai Cəmiyyətinin Türkiyə təmsilcisiyim. Sərhəd Boyları Dərnəyin Genel Başkanıyım. Kars Spor Kulüb Başkanıyım. Bəngü Türk TV-nin də sahibiyim. Bugünkü Gürcüstan hökumətinin yaratdığı problemlərlə bağlı nə deyə bilərsiniz? Şunu söylüyoruz ki, biz 8-cisini kutladığımız Elat bayramında hər yıl 3 ülkənin bayrağı ilə dost, qardaş 3 ülkənin ablemləri idi o. Biz dost, qardaş 3 ülkə bir arada
Gürcistan'da yaşayan Borçalı Türkleriyle birlikte Gürcistan'dan göç etmiş, Azerbaycan'a, Türkiye, İran'a göç eden, oradan gelen Borçalı kökenlilerle birlikte bir bayram kutlaması vardı. Bunun adı Dostluk Bayramı'ydı, Kardeşlik Bayramı'ydı ve burada yaşayan Türklerin de yılda bir sefer bir araya gelip örf ve anelerini yaşayıp onların da bir arada mutlu oldukları bir bayramdı bu. Bunu biz 7 yıldır böyle kutladık. Ama bu yıl, bugün sabah değil, dün itibariyle burada Türk bayrağının asılmayacağını, İstiklal Marşı'nın okunmayacağını ve Borçalı İçtimai Cemiyeti'nin Borçalı ambleminin de olmaması gerektiğini söylediler. Elat ismiyle değil de Dumanesi ismiyle değiştiğini söylediler. Biz de itiraz ettik. Dedi ki bunun adı Borçalı Türkleri olduğuna göre adını da Elat koymuşuz. Elat bayramı olarak sadece buradakiler değil, Türkiye'den, yurt dışından ne kadar insan varsa Elat bayramı diye geliyor. Dumanesi bayram olarak gelmedi. Eğer Dumanesi olarak kutlamak istiyorsanız başka bir tarihe, başka bir gün yapabilirsiniz. Ama bizim kutladığımız tarihte, bizim insanlarımız Elat diye geldiği bir toplantıya siz oraya cebirle, zorla, kendi devlet gücünüzü kullanarak Dumanesi bayramı diye pankart asıp ve 3 tane ülkenin bayrağı yerine tek kendi bayraklarınızı asarak bunu kınıyoruz. Çünkü bu hakarettir. Türkiye gibi büyük bir devlete hakarettir. Azerbaycan gibi büyük bir devlete hakarettir ki iki bayraktan rahatsız oluyorsunuz siz. Halbuki biz rahatsız olmadık. Ben Türkiye'den gelirken buradaki insanlarımızın elinde bazen Türkiye'yi sevenler çok bayrak kaldırıyordu. Azerbaycan'ı sevenler daha çok bayrak kaldırıyordu. Gürcistan'ın bayrağı az oluyordu diye biz 3 tane bayrağı tek bir bayrakta topladık ve buraya gittik, insanlara dağıttık. Biz bu düşüncedeyiz. Bizim için Türkiye, Azerbaycan ve Gürcistan kardeş ve çünkü burada yaşayan insanlarımız bizim kardeşlerimiz, akrabalarımız ve bunlardan dolayı biz Azerbaycan'ı ve Gürcistan'ı önemsiyoruz ve her zaman da yanlarında olmuşuz. Türkiye gibi sıkıştıkları anda ilk bunların bağımsızlıkları veyahut da ki Rusya'nın savaştığında ilk Türkiye yanlarında olmuştur. Buradan diyoruz ki Gürcistan Devlet Başkanı'na, Cumhurbaşkanı'na, Başbakanı'na, senin bir belediye, Dumanesi Belediye Başkanı'nın Türkiye'ye, Türk milletine, bayrağına ve İstiklal Marşı'na hakaret etmeye hakkı, haddi nereden almıştır? Ya bunun gereğini yapın ya da biz geri döndüğümüzde Türkiye'de Cumhurbaşkanımıza, Başbakanımıza ve Bakanlığa sunacağız. Bunu mutlaka devletler arası duruma taşıyacağız. Bu saygısızlığı kabul edemeyiz. Bu bir saygısızlıktır. Bu kıskançlık olabilir mi? Yani Türklerin birliğinin kıskanmak, yani Gürcistan hükümeti olarak Türklerin birliğini kıskanmak için anlamına gelebilir mi? Kıskanabilirler. Bakın zaten son 6 aydır ki kurulan burada içtimai cemiyetini dağıtmak adına hem içte Borçalı kökenli, kendini Borçalı diye adlandıran, kendine şair diyen, okumuş diyen, alim diyen insanları da fitne ile fesatla bu Borçalı içtimai cemiyetini dağıtmak adına alakalı bir sürü plan ve programlar oldu, gördük. O da yetmedi. Yine Borçalı kökenlilerin kendi elleriyle bugün Elat bayramını dağıttıklarını gördük. Bugün Borçalı kökenlerinin milletvekili de dahil o sahneye çıktığında bunun adı Elat bayramıdır. Buradaki Türkiye bayraklara yapılan saygısızlığı kabul edemeyiz diyemediler. Gördük ki orada bir fitne var. Fitneye de sadece buradaki Gürcistanlar değil, bizim de Borçalı kökenli, Azerbaycan kökenli, Türkiye kökenli ihanetçiler, fitneciler alet olmuşlar, onu da gördük. Bu kıskançlıkla alakalı değil. Bu cemiyeti dağıtmak istiyorlar ki, Elat'ı dağıtmak istiyorlar ki burada tedirginler. Neden tedirginler bilmiyoruz. Halbuki biz burada Karapapak Türkleri asırlar boyudur Gürcistan'ın her zaman yanında olmuştur. Karapapak Türkleri gittikleri bölgelerde, Türkiye'de olsun, İran'da olsun, devletine, milletine, bayrağına sahip olmuşlardır. Savaşlarda da en önde olmuşlardır o topraklar adına. Onun için buradaki Azerbaycan Türklerinin, buradaki Türkiye'den gelen Türklerin, Borçalı Türklerin bir araya gelmelerinden rahatsızlıkları ne olabilir anlamış değiliz. Saç kemer
çaşanda, ahtan döşüp yol çaşanda, olaydım zəvvarın ağlar, ay aman aman, dərdə dərman, boy aman aman. Dur mənə xəbər ver Turan elindən, vətənin dərdindən viran halımı gör, mənə xəbər ver Turan elindən. Gözümüz yollardadır illərdən bəri, dardadır vətənin ən gözəl yeri. Yetdi muhayna türkün əskəri çox, mənə xəbər ver Turan elindən. Yastayam qaralar çəkmiş amağa, həsrət qalıb könül arana dağa. Düşmən çəmbərini yar Qarabağa gir, mənə xəbər ver Turan elindən. Qurbanam qardaşımın gözdə yaşına, əziz vətənimin torpaq daşına, fırlan Təbrizimin dolan başına sar, mənə xəbər ver Turan elindən. Bir az da dolayın göy çəlini, soruş qavım qardaş qohum halını, Borçalıda açan gönçə gülünü dər, mənə xəbər ver Turan elindən. Gecələri dərbənd girir tuşuma, həsrəti gör necə düşüb peşimə, qüdrətəm gən dünya olub başıma dar, mənə xəbər ver Turan elindən. Mənə xəbər ver Turan elindən. Bax Təbrizin dünya əkin dünyası, yol tanrının haqqı dərkin dünyası. Əvvəl axır dünya türkün dünyası. Üç gün, beş gün gecim tezim olacaq. Əvvəl axır dünya türkün olacaq. Düşmən məni düz düşünməz çaşanlar. Bak sözümü qaya duyar daşanlar, qayıdacaq Çin səddini aşanlar. Türkə səzdə, Türkə təzim olacaq. Bu gün sabah dünya bizim olacaq. Kəsizlərdə ocağımız sən gidi, yoxuşlarda nəfəsimiz sən gidi. Tarix biraz haqq sözündə ləngidi, həqiqətlər çözüm-çözüm olacaq. Əvvəl-axır dünya turuşu olacaq. Bax Təbrizi, dünya ərkin dünyası, yol tanrının haqqı dərkin dünyası, əvvəl-axır dünya türkün dünyası. Üç gün, beş gün gezim tezim olacaq. Bu gün sabah dünya bizim olacaq. Qoşacaq bölünənlər bölgələr, nurlanacaq qaranlıqlar sölgələr. Diriləcək Oğuz xanlar bilgələr. Türkə səzdə, Türkə təzim olacaq. Bu gün sabah dünya türkün olacaq. Artıq 8-ci dəfədir ki, Borçalı İctimai Cəmiyyəti olaraq gördüyünüz bu məkanda, müqəddəs Armudlu yaylasında dünya türkləri, eyni zamanda Azərbaycandan Gürcüstan insanları, vətəndaşları toplaşaraq Elat bayramına, Elat şənliyinə toplaşır, Borçalı türklərinin Elat bayramına toplaşır. Bugün də məhz 26 iyul tarixində Türkiyədən, Güney Azərbaycandan, Azərbaycan Respublikasından və Gürcüstanın ayrı-ayrı nöqtələrindən Azərbaycanlı, Gürcü, Anadolu türkü bura toplaşaraq məhz Elat təntənəsində toplaşdı. Elat öncəsi biz Köyüm Kartli qubernatoru və eyni zamanda Dmanis rayon rəhbərliyi ilə arzlı müzakirələr apardıq və müzakirələrimizin sonucu bu oldu ki, eyni zamanda Dmanis əhalisinin də istəklərini nəzərə alaraq Elat bayramı ilə yanaşı Dmanis əhalisinin də Dmanis oba keçirdiyi bayram burada keçirilsin. Amma Elat müqəddəsliyi qorunsun, Elat adı qorunsun, Elat Borçalı türklərinin
Elad dostluq və mədəniyyət bayramı kimi biz bunu keçirək. Yəni Dmanisi Elad dostluq və mədəniyyət bayramı. Sonuncu dəfə 25 iyunda cənab qubernator Pata Kızanişvili ilə olan müzakirələrimiz də məhz bu yöndə idi və Pata Kızanişvili çox dəyər verdiyimiz insan bizim Elad bayramının Borsalı İctimai Cəmiyyətinin illərlə 8 ildir ki bu məntəqədə, bu Armudlu yaylasında keçirdiyi Elad bayramının bu banerini məhz səhnədə asılmasına və Elad şənliyinə dəvət olunanları bir daha Elad bayramımız mübarək olsun deyə şüarı ilə dəvət etməyə biz onunla razılaşdıq. Lakin bugün səhərdən Dmanis rayon rəhbərliyi bizim bu banerin orada asılması ilə bağlı artıq ikili standartlarla davrandı və arxa deməli səhnədə bu banerin asılmasına icazə vermədi. Böyürdə də həmin banerin üstündən Borsalı adının götürülməsində israrlı oldular və biz Borsalı İctimai Cəmiyyəti dəfələrlə etdiyimiz güzəşlərə baxmayaraq öz milli məsələmizdə, millətimizin mədəniyyət məsələsində bu məsələdə güzəşdə getməməyimizi bir daha bəyan edirik və elan edirik ki, bu şəraitdə, bu şərtlərlə 8-ci Elad bayramını keçirmək mümkün deyil. Burada Dumanisova bayramı keçiriləcək. Bütün bayramda iştirak edənlərə uğurlar diləyirik. Amma biz Borsalı İctimai Cəmiyyəti olaraq 8-ci Elad bayramının keçirilməsi ilə bağlı bizim çağırışımıza gələn insanlara qədəmlər mübarək olsun deyirik. Sağ olun, Türkiyədən gəldiniz, Azərbaycandan gəldiniz. Amma bugün 8-ci Elad bayramını bu şərtlərlə keçirmək mümkün deyil. Burada bayram eləyənlərə, Gürcü xalqına bu bayramda uğurlar diləyirik. Amma biz 8-ci Elad'ı başqa şəraitdə, başqa fəzada keçirəcəyik. İnşallah Azərbaycan, Gürcüstan və Türkiyə dostluğuna Elad'ın başqa bir tövbəsini təqdim edəcəyik. Çünki Elad, Gürcüstan, Azərbaycan, Türkiyə dostluğunun təcəssümüdür. Bugün burada Azərbaycan bayrağına, Türkiyə bayrağına yerli hakimiyyət orqanları tərəfində olan münasibət bizim Elad'ın fəlsəfəsindən onların uzaq düşdüyünün şahidi olduq. Halbuki cənab qubernator dünən Türkiyə bayrağına, Azərbaycan bayrağına böyük saygı göstərmişdi. Bütün bu halları nəzərə alaraq 8-ci Elad bayramının keçirilməməsi ilə bağlı öz soydaşlarımıza, bu bayrama gələnlərə Borsalı İctimai Cəmiyyəti adından bəyanat veririk və bildiririk ki, bugün burada Dmanisova bayramı keçirilir və bu bayramı da biz təbrik edirik.